Rusya'da yaşayan həmyerlimiz. Məşhur ekstrasens Zirəddin Rızayev astroloq Səbuhi Rəhimlinin YouTube kanalına müsahibəsində dünyada dərin narahatlıq yaradan Rusiya-Ukrayna savaşı ilə bağlı maraqlı açıqlama verib. Zirəddin Örtər Rızayev bildirib ki, müharibənin bitməsinə az qalıb. Bu müharibə uzun çəkməyəcək. Amma bu konflikt uzun müddət davam edəcək. Gərginlik az müddətdə aradan qalxmalıdır. Müharibənin bitməsinə az qalıb. Ekstrasens qarşı durmanın 24-cü gününün mühüm olması barədə mesaj verib. Bu müharibə bir aydan çox çəkməməlidir. Az vaxt ərzində aradan qalxmalıdır. Müharibənin 24-cü günü mənim üçün çox maraqlıdır. Bunun səbəbi var. İnşallah biləcəksiniz. Ekstrasensin sözlərinə görə, qanlı münaqişədən insanlar əzab çəkir. Təbii ki, iki dalaşandan biri haqlı, o biri haqsız olur. Amma savaşın bitməsinə az qalır.